Molla Vəli Vidadi Könlüm şiir Ey həmdəmim, səni qanə qərq eylər, gəl tərpətmə yaralanmış könlümü. Ayrı düşmüş vətənindən, elindən, həmdərdindən aralanmış könlümü. Könül verdik hərbi vəfayadlara, hayıf oldu ömür getdi badlara, Fələk saldı dürlü-dürlü odlara, Şan-şan olmuş, paralanmış könlüm. Qanlı yaşım gündən günə bollandı, Axdı-axdı sinəm üstə gölləndi, Yenə qəm səməndin, mindi yollandı, Heç bilmədim, bərələnmiş könlüm. Gözüm yaşı gündən günə fərq etsə, Eyb etməyin, məni qana qərq etsə. Rövşən etməz, 100 min günəş bərq etsə bu möhnətdə. Qaralanmış könlüm. Vidadi xəstəyəm, çeşmi mərdümü, tərk elədim vətənimi, yurdumu, çox təbibə şərh elədim dərdimi, heç görmədim, çarələnmiş könlümü, heç görmədim. Çarələnmiş könlümü.